Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve mu'in. Summa salatu ve selam ala eşrefil enbiya'i vel murselin habibi ilahil alamin. Seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasım Muhammed İbni Abdullah. Sallallahu aleyhi ve ala alihi tayyibina tahirin ve la siyyema bakiyyetillah fil aradin ve la'natullah ala a'daihi mecma'in min al-an ila yevmi yevmiddin. Hanım Fatimetu Zehra salamullahi aleyha buyurur: Ve entumul an tez'amun enne la irse lena efe hukmel cahiliyeti tebğun وَمَنْ أَحْسَنُ مِنَ اللّٰهِ حُكْمًا لِقَوْمٍ يُؤْقِنُونَ اَفَلَا تَعْلَمُونَ بَلَا قَدْ تَجَلَّى لَكُمْ كَالشَّمْسِ الضَّاحِيَةِ اَنِّ ابْنَتُهُ اَيُّهَا الْمُسْلِمُونَ اَاُغْلَبُ عَلَى اِرْسِ يَبْنَ أَبِي قُحَافَ اَفِي كِتَابِ اللّٰهِ تَرِثُ أَبَاكَ وَلَا أَرِثُ أَبِي لَقَدْ جِئْتَ شَيْئًا فَرِيًّا اَفَعَلَى عَمْدٍ تَرَكْتُمْ كِتَابَ اللّٰهِ وَنَبَسْتُمُوهُ وَرَاءَ ظُهُورِكُمْ اِذْ يَقُولُ وَوَرِثَ سُلَيْمَانُ دَاوُودَ وَقَالَ فِي مَقْتَسَّ مِنْ خَبَرِ يَحْيَى اِبْنِ زَكَرِيَّ اِذْ قَالَ فَهَبْ لِي مِنْ لَدُنْكَ وَلِيَّ يَرِثُنِي وَيَرِثُ مِنْ آلِ يَعْقُوبُ وقال وأولو الأرحام بعضهم أولى ببعض في كتاب الله وقال يوصيكم الله في أولادكم للذكر مثل حظ الأنثيين وقال إن ترك خيرا الوصية للوالدين والأقربين بالمعروف حقا على المتقين وزعمتم أن لا حزوة لي ولا إرث من أبي ولا رحم بيننا أفخصكم الله بآية أخرج أبي منها أم هل تقولون إن أهل ملتين لا يتوارثان أولست أنا وأبي من أهل ملة واحدة أم أنتم أعلم بخصوص القرآن وعمومه من أبي وابن عمي Sadakat Mevlatuna Fatimetu Zehra salamullah aleyha. Artık axırıncı gecədir ki, xanım Fatime-i Zehra salamullah aleyhanın mənalarla, dəyərlərlə, ilahi məfhumlarla, qiymətli kəlamlarla, sözlərlə zəngin və dolu olan mübarək fədəkiyyə xütbəsinin seyrindəyim. Axırıncı gecədə yetişmişik xanım Fatime-i Zehra salamullah aleyhanın öz haqqının tələbinə, fədək haqqının tələbinə yetişmiş. Hər şeydən əvvəl onu sizə deyim ki, bu söhbətimizə istər burada qulaq asanlar, istər sonradan bu lentə qulaq asanlar, deməsinlər ki, hansısa müsəlmanların əqidəsinə, inancına tohin olundu, təhqir olundu. Halbuki bizim alimlərimiz, müştəhidlərimiz fətva veriblər ki, əhl-i sünnə qardaşlarımızın əqidə və inancına təhqir eləmək şərən haramdır. Allah şahiddir ki, biz heç kəsin əqidəsin və inancın təhkir və tohin eləmək fikrimiz yoxdur. Və alimlər ki, bu barədə fətva veriblər, o fətva da gözümüz üstə. İstər Seyistani ağa, istər Xamni ağa, istər Vəid Xurasani, istər Məkarim Şirazi və istər digər mərcələr, böyük alimlər. Və hətta onlar fətva verməsəydi də ağalar və yaxud onların fətvası bizə çatmasaydı da biz öz xırda məlumatımıza əsasən bu fikirdəyik ki, doğrudan da müsəlmanlar bir-birinin əqidəsinə və inancına ehtiram eləməlidir.
Yani bu bizim her şeyden önce öz şahsi fikrimizdir. Amma mənim bu günləri danışdığım və yaxud danışacağım Allah'ın izniyle bu heç bir tohum və təhkir deyil. Sadece olarak İslami əsərlərdə istər əhl-i sünnə alimlerinin, istər əhl-i beyt alimlerinin, məzhəbinin alimlerinin qeyd elədiyi və yazdığı hədislərə və tarixə işarə edəcəyik. Bizim alimlerimizin fətvasının mənası bu deyil ki, digər müsəlmanların əqidəsinə hörmətsizlik təhkir olmaz. Hə, biz daha ağzımızı bağlayaq, heç bir tarixi hadisədən danışmayaq. Yox, təəssüflər olsun ki, bəzi elə bizim Azərbaycanımızda, doğma Azərbaycanımızda belə başa düşür. Ki, güya fətva verilib, daha bundan sonra ağzı açıb deyə bilmərsən, birinci xəlifə, ikinci xəlifə, adın tutmaq olmaz. Yox, deyilməyib onların adın tutmaq haramdır. Deyilib ki, tohin haramdır, təhkir haramdır. Olmaz, icazə verilmir. Müslüman bundan düşmən istifadə edir, müsəlmanlar arasında parçalanmanı biraz da şiddətləndirir və Allah göstərməsin, müsəlmanlar arasında qan tökməyinə qədər gətirib çıxarda bilir. Tohin və təhkir ayrı bir şeydir, tarixdə yazılan ayrı bir şeydir. Həqiqət ayrı bir şeydir. Sən tarixdə yazılanı de, ağıllı insan daha tohin eləmədən, təhkir eləmədən, heç kəsi alçaltmadan, heç kəsi aşağılamadan sən İslam əsərlərində olanları çatdır. Hər bir ağıllı müsəlman, vicdanlı müsəlman, insaflı müsəlman özü tarixdə olanlardan özü qərar çıxarsın. Bu birinci mətləb ki, istədim bunu siz əzizlərim və bundan sonra kim bu söhbətə qulaq asacaqsa, o əzizlərimiz bu mətləbdən agah olsunlar. İkincisi qayıdırıq xanım Fatimə-i Zəhranın xütbəsinə. Bilirik ki, xanım Fatimə-i Zəhranın Peyğəmbər sallallahu əleyhi və alihdən sonra xilafət kürsüsündə oturanlar və onun tərəfdaşları, silahdaşları birinci hökmləri xanım Fatimə-i Zəhranın fədəkin əlindən almaq oldu. Fədək Mədinədə yerləşən bir bağdır. Bu fey vasitəsi ilə Həzrəti Rəsulullaha çatıb. Çünki İslamda iki hökm var. Biri xumus, biri ənfal. Qısa bunlara işarə edeyim. Allah Qur'an-ı Kerimdə, hər ikisinin ayəsi Qur'an-ı Kerimdədir. Xumus barəsində Allah buyurur ənfal surəsində وَعْلَمَ أَنَّمَا غَنِمْتُمْ مِنْ شَيْءٍ فَلِلَّهِ خُمُسَهُ وَلِلْرَسُولِ وَلِذِلْ قُرْبَ وَالْيَتَامَ وَالْمَسَاكِنِ وَابْنِ السَّبِيلِ. Hər hansı bir qənimət əlimizə keçərsə, indi qənimət nədir? Ancaq döyüş qənimətidir, yoxsa ümumi faydadır, bu da ayrı bəsdir. Hər hansı bir qənimət əlimizə keçərsə, o zaman onun beşdə biri Allahındır, Rəsulundur və onun yaxınlarınındır, yetimlərindir, miskinlərindir və yolda qalanların. Mənim məqsədim bu ayənin təfsirini danışmaqdır. Mənim məqsədim budur ki, hər hansı bir döyüşdən qənimət müsəlmanların əlinə keçirdisə, o zaman o qənimətin aşkar Qur'anı əsasən 5-də 1-i, Həzrəti Rəsul üzr istəyirəm, 6-da 1-i, qənimətin 5-də 1-i xumusdur və onun da 6 hissiyə bölünür. Bir hissəsi Allahın, bir hissəsi Allah Rəsulunun, bir hissəsi onun yaxınlarının, yetim, miskin yolda qalan. Allahın payı da məlumdur ki, Rəsulullah sağ olan zaman Rəsulullaha məxsusdur. Çünki yer üzərində Allahı təmsil edən kimdir? Onun Rəsulu sallallahu aleyhi və aleyhi. Ona görə deməli, xumsun iki payı kimə çatırdı? Həzrəti Rəsulullahın haqqı idi. Bu iki, bu bir. Ənfal nə deməkdir bəs? Ənfal isə Allah Quranda buyurur, yəsəlunəka ənil ənfal. Səndən ənfal barəsində soruşurlar. Ənfal qənimətə aiddir. O da döyüşlə, döyüşə bağlıdır. Amma qənimətə aiddir. Qənimət İslamla döyüşən ordunun malı mülküdür. Məsələn, silahdır, qılıncdır, qalxandır. O ki, qoşun gəlib döyüşür müsəlmanlarla, onlardan qənimət olardı. Amma məsələn, bir məmləkəti Həzrəti Rəsulullahın İslam ordusu bir məmləkəti ələ keçirtdi. Və yaxud bir məmləkət müsəlman oldu. Ələ keçirtdi biraz düzdür bu söz.
Niyə görə? Çünki Peyğəmbər sələvatullah heç bir ölkəyə, məmləkətə, torpağa, coğrafiyaya hücum eləyib tutmayıb oranı. Bunu bir dəfəli yadınızda saxlayın. Peyğəmbər sələvatullah əleyh və alihin zamanında 23 illik peyğəmbərlik müddətində 83 müharibə ki olub tarixlər yazıblar ki, bəzilərində qan tökülüb, bəzilərində qan tökülməyib. O 83 müharibədə, müharibənin heç birində Peyğəmbər sələvatullah əleyh və alih hücum eləməyib. Heç birində ölkələrə, məmləkətlərə hücum eləməyin dəbin, yolun, uslubun Peyğəmbərdən sonraki xəlifələr qoydular. Ki bu günləri də bəziləri İslam'a töhmət vururlar ki, İslamda zorla hücum var, qılıncla döndərmək var, qılıncla müsəlman eləmək var. Yadınızda qalsın, bu İslamda yoxdur bir dəfəli. Bu xəlifələrin elədikləridir. Xəlifələrin elədiyi də istər Peyğəmbərdən sonra o üç xəlifə olsun, istər Bəni Üməyyə xəlifələri olsun, istərsə Bəni Abbasi, istərsə də Osmanlı xəlifələri. Xəlifələrin elədikləri İslam deməkdir. Bu yadınızda qalsın. Amma Peyğəmbər sələvatullah əleyh və aleyh hücum edib İslam yaymayıb. İndi siz mənə deyə bilərsiniz, bəs Xeybər nə idi? Peyğəmbər Xeybəri mühasirəyə almışdı. Hə. Peyğəmbər sələvatullah əleyh və alihin neçə döyüş ki var, Zatü Səlasil, Xeybər və s. döyüşlər ki, hücum kimi görsənir bizə, amma əslində onlar da müdafiə xarakterlidir. Çünki Peyğəmbər sələvatullah əleyh və alihin görürdü ki, məsələn, Xeybərdə yəhudilər qoşun hazırlayırlar, hazırlıq görürlər, qəflətən Mədiniyə hücuma keçsinlər, İslamın Fatihəsini oxusunlar, bunu bilən Həzrəti Rəsulullah daha döyüş şəhərə girməsin deyə, qadınlar, uşaqlar, körpələr əziyyət çəkməsin deyə onları Xeybərdə qarşılayırdı. Onları, məsələn, Zatü Səlasildə indiki Yordaniya ərazisində qarşılayırdı. Huneyn, məsələn, döyüşündə olduğu kimi və s. Ona deyirlər, müdafiə xarakterli hücum. Bu hücumdur ki, hücum eləyəsən. Bu, hardan bilirik bunu? Bunu Xeybərin qələbəsindən sonra. Xeybərin qələbəsindən sonra yəhudilərə Peyğəmbər sələvatullah əleyhi və aleyh necə buyurdu? Buyurdu ki, ya müsəlman olmalısınız, ya sizi öldürəcəm? Xeyr. Sizi qul bazarında satacağım? Xeyr. Buyurdu ki, ya ixtiyar sahibisiniz, ya İslamı qəbul eləyin, siz də bizim kimi müsəlman olun, ixtiyar sahibisiniz. Yaxud öz dininizdə qalın, İslam bayrağı altında yaşayacaqsınız, amma bundan ötürü xüsusi verginin növü olan cizye ödəyəcəksiniz. Və salam. 100 il yaşa Yahudi, 100 il yaşa Xaçpərəz, 100 il yaşa Bütpərəz, özün bilərsin. Ancaq İslam dəvət eləyər, əmr bi məruf eləyər, nəhi ənil münkər. Amma İslamı qəbul elə, qəbul eləməsən səni öldürəcəm, qul bazarında satacam. Əslən İslamda belə bir şey yoxdur. Bunu qoyan xəlifələrdir. Xəlifələrin də bayaq dedim, təkrar eləm. Elədiyi əməllər, dediyi sözlər, heç bir İslam ondan məsuliyyət daşımır. O məmləkət ki, müsəlman olurdu, həmən məmləkətinin fərz eləyən şahının mı, xanının mı, bəyinin mi, özünə məxsus torpağı var. Məsələn, dağın ətəyində gözəl bir yer. Bəy, xan, patişah, nə kral, nə adın qoysan qoy, qeysər. Özü üçün, özünün şəxsi mülküdür. Dağın ətəyində, təbiətin qoynunda və s. Həmən o şəxsi olan, bax fikir ver, xumusdan ənfalı ayır. Xumusda dedik ki, döyüşdən ələ keçən qənimət. Ənfal isə döyüşdən ələ keçəndir. İslamı qəbul eləyən məmləkətin keçmiş rəhbərinin şəxsi əmlakı. Ona məxsus olan dağlıq, təpələr, meşələr, çaylar və s. Allah deyir ki, onların hamısı Həzrəti Rəsulullaha məxsusdur. Peyğəmbərin haqqıdır. Ənfal Peyğəmbərin haqqıdır. Ənfal ki, Peyğəmbər sələvatullah əleyh və alihin haqqıdır, Həzrəti Rəsulullah ondan istədiyinə hədiyə verə bilər, istədiyinə bağışlaya bilər, istədiyinə özü istifadə edə bilər. O cür ələ keçən, buna fey deyirlər, şəriət dilində, istilahda, İslam istilah, şəriət istilahında buna deyirlər fey. O feydən ki, fey yolu ilə gəlmişdi fədək bağı Peyğəmbər sələvatullaha, Peyğəmbər sələvatullah əleyh və aleyh onu vermişdi xanım Fatimə Zəhra, salamullah əleyhə. Həmən bu fədəki alıblar Həzrəti Zəhranın əlindən. Xanım Fatimə Zəhra həmən bu xütbəsində bu yerində işarə eləyir. Xanımın sözünü indi tərcümə eləyək, bilək ki, söhbət nədən gedir.
Ve entumul an tez'amun. İndi siz iddia ediyorsunuz. Hanım Zehra deyir. İndi siz iddia ediyorsunuz. Enne la irse lena. Bize irs çatmır, bize irs düşmür. Evvelen bu irstir. Bu peygamberin zamanında fedek hediye olur. Hanım Fatıma-i Zehra burada en uzağı danışır. Yani tutaq ki fərz eləyə, peygamber salavatla onu mənə hediye eləmir. Tutaq ki peygamber salavatla hediye eləmir. Atamın şəxsi mülküdür. Atamdan kime keçməlidir? Varis kimdir İslam şəriətində? İrs məsələsi İslamda belədir. Bir nəfər dünyasını dəyişib. Bir nəfər dünyasını dəyişib. Əgər onun atası, anası və övladları varsa, varislər olardı. Birinci təbəqə, irs təbəqə təbəqədir. Bu birinci təbəqə olan yerdə ikinci, üçüncü təbəqəyə fürsət yoxdur. Bir qəpiyi də yoxdur. Bizdə deyərlər, qara qəpiyi də yoxdur. Birdən bir övlad yoxdur, bir ata var. Yenə də hamı onundur. Bir ana var, yenə hamı onundur. Bir övlad var, yenə hamı onundur. Birdən ata da var, ana da var, övladları da var dünyasını dəyişənin. O zaman onların arasında qayda ilə bölünür. Yaxşı, birdən bir insan dünyasını dəyişib, onun valideynləri də həyatda yoxdur, övladı da yoxdur. O zaman ikinci təbəqə gəlir. İkinci təbəqə qardaşdır, bacıdır, babadır, nənə, əgər varsa. Bunlar ikinci təbəqədir. Birinci təbəqə olan yerdə ikinci təbəqəyə növbə çatmaz. Birdən bir nəfər dünyasını dəyişib, birinci təbəqə də yox, valideyn də yox, övladları da yox, ikinci təbəqə qardaş da yox, bacı da yox, baba da yox, nənə də yox. O zaman üçüncü təbəqə. Əmi, xala, bibi, dayı və onun övladları. Bunlar üçüncü təbəqə. Birdən bir insan dünyasını dəyişib, nə valideyni var, nə övladı var, nə baba var, ya nə nənə var, nə qardaş var, nə bacı var, nə olan övladları var, nə əmi var, nə xalı var, nə dayı var, nə bibi var, nə də onun övladları var. O zaman bizdə qayda var. Əl-imam varisun mən la varisələ. Zamana imamı varisdir, o kəs ki onun varisi yoxdur. O zaman keçir zamana imamın ixtiyarı. Həzrəti Fatimətü Zəhra sallallahu əleyha buyurur ki, necə mənə irs çatmır? Bu atamın mülkü. Atam Resulullah'a məxsus olan mülk, atam Resulullah dünyasını dəyişib, nə atası var, nə anası var, nə də məndən başqa övladları var. Birinci təbəqə, daha burada əmi Əbbas var, yox, daxili yoxdur, əmi Əbbas üçüncü təbəqədir. Burada Həzrət Əli Sələm, İbn Əbbas, digərləri var, xeyr, bunlar, yenə də əmi uşaqları dedik, bunlar üçüncü təbəqə. Birinci təbəqədə övladı mənəm. Ona görə atam Resulullah'a məxsus olan bütün şeylər mənim haqqımdır Qur'ana və dinə əsas. Əfə hukməl cahiliyyəti təbğun. Xanım Zəhra deyir, siz cahiliyyətlə hökm edirsiniz. Cahiliyyət hansı dövür? İslamdan qabaqçı dövür. Ki, qıza irs çatmır. Hə, xanım ona işarə edir. Siz atam 23 il cahiliyyət adət ənənəsi ilə döyüşdü. Küfürlə döyüşdü. Mübarizə apardı, sizə Allahdan İslam gətirdi, Qur'an gətirdi. Siz yenə də cahiliyyətə qayıtmışsınız, qızı məhrum edirsiniz irsdən. Əfə hukməl cahiliyyəti təbğun. Və mən əhsənu minəllahi hukmən li qovmin yuqinun. Yəqin əhli olan insanlar üçün Allahın hükmündən yaxşı hüküm ola bilərmi? Hanım Zəhranın sözünün dərinliyinə fikir ver. Yəni siz yəqindən, İslamdan kənarlaşmışsınız bu hükmünüzlə. Əfələ tə'ləmun, bilmirsiniz. Bəla qəd təcəllə ləkum qəşşəmti zahiyyə. Necə bilmirsiniz, Hanım Zəhra deyir. Bu günün günorta çağı aydın görsənən günəş kimi sizə aydındır. Necə bilmirsiniz bunu? Məqsədiniz var, qərəziniz var. Ən böyük məqsəd fədəkin arxasında, fədəkin qəsb olunmasının arxasında duran ən böyük məqsəd Peyğəmbər Əhl-i Beytin iqtisadi, indiki dillə deyə, iqtisadi blokadiyə salmaq. Budur. Bu balaca bir şey deyir, bu həmişə davam edib. İmam Musa Kazım əleyhissalamın zamanı idi, Harun Ər-Rəşid xəlifə idi. Bu günləri məclis biraz uzun olacaq, yorulmayın.
Yorulmayın bu günleri. Axırıncı gecəmiz. İmam Musa-i Kazım aleyhisselam Harun Er-Rəşidin oğlu Məmun deyir ki, mən atamın bütün işlerine fikir verirəm. Bütün işlerine fikir verirəm, öyrənirəm ondan. Görürəm ki, zahirdə İmam Musa-i Kazım aleyhisselama atam çox hörmət koyur. Zahirdə. Sonradan özü zindana saldı, sonradan zindana saldırdı, sonradan. Günlərin birindədir bayram çağıdır. Hətta Məmun deyir ki, atam Harun Er-Rəşid İmam Musa-i Kazım aleyhisselam nə vaxtı çağırardı saraya, sonra yola salanda bizə deyirdi ki, siz ötürün. Xəlifə balaları aparın imamı evinə qədər ötürün. Bu qədər. Zahirdə ehtiram qoyurdu. Günlərin birində bir İslami bayramdır. Ya Qurban bayramı, ya Fitr bayramı. Harun Er-Rəşid İslam xəzinəsindən, Beytülmalından qəbilə başçılarına mükafat paylayır. Bayramla əlaqədar olaraq. Çağırır bu qəbilə başçısı, məsələn, Bəni Təmim qəbiləsinin başçısı, sənə bir 300 dinar. Çağırır Bəni Tey qəbiləsini, deyir sənə bu 400 dinar. Çağırır Bəni, məsələn, Kilab tayfasını, deyir bu sənə 500 dinar. Bu cür qəbilələr başçılarına Məmun deyir ki, mən də fikir verirəm və mən də deyirəm ki, bu ki zahirdə İmam Musa-i Kazıma, mən deyirəm İmam, Məmun deyir ki, Musa ibn Cəfərə ki zahirdə bu qədər hörmət qoyur, ən çox pulu da ona verəcək. Gördüm, çağırdı Musa ibn Cəfəri ki, Bəni Haşimin daqsaqqalı odur. Çağırdı, gördüm ki, məsələn, onlara 300 dinar, 400 dinar, 500 dinar verirdisə, imama cəmi verdi 2 dinar. Deyir, təəccübləndim bundan. Təklikdə atamı gördüm. İnsanlar dağılışdı, saray əyanları. Qaldım atamdan təkbədək. Dedim ki, atacan, bu səbəb nə idi buna ki? Səbəb nə idi ki, sən Musa ibn Cəfərə zahirdə bu cür ehtiram eləyə-eləyə, sən digər qəbilə başçılarına 300, 400, 500 dinar verdin buna 100 dəfə aşağı. Nədir buna səbəb? Deyir, atam məni 34-dü yanında. Dedi, Allah bu Peyğəmbər əhli beytinə elm verib, natiqlik verib, bəlağət verib, fəsahət verib, gözəllik verib, iman verib, təqva verib, paçılıq verib. Əgər bunların imkanları, pulları da olsa, nə bugün mən bu taxta oturaram, nə sabahsa. Biz insanları əhl-i beytdən uzaqlaşdırırıq ancaq bu yolla. Onları çətinlikdə saxlamaqla. İnsanlar ancaq bu yolla onlardan uzaqlaşıb bizim qapımıza gəlir. Yoxsa nə var ki Harunun qapısında? İnsanlar ora üz tutsunlar. Ancaq bircə qalır pul, əmlak. Ondan başqa bir şey yox. Yaxşı. Fədəkin də arxasında duran xanım Zəhrə ona işarə eləyir. Bəlaqət təcəllə ləkum kəşşəmsi vahiyə. Günün günorta çağı aydın olan günəş kimi sizə bu dediyim hökmlər aydındır. Amma sizin qərəziviz var, məqsədiviz var, xayəviz var bunun arxasında. İnnəni ibnətuhu, mənəm Peyğəmbərin qızı. Əyyuhəl muslimun, ey müsəlmanlar, əuqləbu ələ irsi, mən öz irsimə yetişə bilməyəcəm, mən öz malıma çata bilməyəcəm. Yəni bu necə hökum daxı? Əuqləbu ələ irsi. Yəbnə Əbi Quhafə, ey Əbi Quhafənin oğlu. Əbi Quhafənin oğlu, yəni birinci xəlifə. Ki, o özü də, atası da künyə ilə tarixdə yazılır. Nə özünün adı yazılır tarixdə, nə atasının adı yazılır tarixdə. Bəzi tarixlərdə yazılıb onun öz adı da. Amma elə bütün müsəlman aləmi birinci xəlifəni Əbu Bəkir tanıyır, atasını da Əbu Qəhafə. Yəni künyə ilə tanıyırlar, adla yox. Xanım Zəhra deyir, ey Əbu Qəhafənin oğlu, Əfi kitabillahi tərithu əbak və la ərithu əbi, sən Allahın kitabına əsasən, Qurana əsasən, öz atandan irs apara bilərsən, mən öz atamdan irs apara bilmərəm. Necə olur axı bu? Ləqəd ciətə şeyən fəriyya. Sən çox böyük bir iftira atırsan. Nədir iftira? Hansı iftiradır bu iftira? İftira odur ki, sənə irs çatmır. Əfə ələ əmdin tərəkdüm kitabəllah. Siz bilə-bilə Allahın kitabını tərk edirsiniz. Və nəbəthumuhu vərə əzuhurikum. Qur'anı öz arxavıza qoyursunuz, yəni hükmünə əməl eləmirsiniz. Burada hansı adnan fədəki xanım Zəhradan alırlar?
Hansı ünvanla xanım Fatiməni irsdən mən eləyirlər, yəni yasaq eləyirlər irsi, çatmasın irs. Hansınla? Birinci xəlifə durdu, dedi ki, Peyğəmbər salavatla buyurub ki, Nəhnu məaşirul ənbiya la nurəth, la nuvarrəth. İki cür də oxumaq olar. Biz Peyğəmbərlər özümüzdən sonra irs qoymarıq. Fəma tərəknahu və huva sədəqə. Özümüzdən sonra nə qoysuq, onlar sədəqədir. Yəni sədəqə bütün beytülmaldır, bütün müsəlmanların haqqıdır. Əlbəttə bu hədisi yalnız birinci xəlifədəndir. Qalan heç bir sahabədən bu hədis nəql olunmuyub. Nəhnu məaşirul ənbiya la nurəth. Biz Peyğəmbərlər özümüzdən sonra irs qoymarıq. Xanım Zəhra indi ona deyir. Deyirsən, necə deyirsən ki, biz peyğəmbərlər özümüzdən sonra irs qoymarıq, mənim atam deyib. Allah Quranda demir ki, və vərisə Süleymanu Davuda. Süleyman peyğəmbər Davuddan irs apardı. Süleyman peyğəmbər deyir, Davud peyğəmbər deyir, bizim peyğəmbər. Hə, bəzən hədisi düzəldəndə də yaxşı düzəldə bilməyiblər. Ya bunu elə düzəldəydin, deyərdin ki, Peyğəmbər deyib ki, mən Peyğəmbər, axırıncı Peyğəmbər özümdən sonra irs qoymayacağım. Biz Peyğəmbərlər özümüzdən sonra irs qoymayıb ki. Vallah onların özündən olsaydı eləyərdilər, Allah izin vermir haqq batsın. Allah izin vermir həqiqət batsın. Bəli, xanım Zəhra ilə, Əli ilə baş-başa qoyan, bəli, çox asanlıqla elə sözlər qoyardı ki, hər tərəfin düşünərdi. Xanım Zəhra buyurur və vərisə Süleymanu Davuda. Süleyman Davuddan irs apardı. Və qala fi məqtəssə min xəbəri Yahya ibn Zəkəriyya. Allah bizə Zəkəriyyə peyğəmbərlə onun oğlu Yahya peyğəmbərin qissəsini danışanda necə buyurur? Buyurur ki, fəhəbli min lədunkə vəliyyə. Zəkəriyyə peyğəmbər yaşlanmışdı, övladı yox idi, əllərin qaldırdı. Ey mənim Rəbbim, mənə bir vəli ver, varis ver. Yərisuni məndən irs aparsın və yərisu min Ali Yaqub və Yaqub ailəsindən irs aparsın. Deməli, Yaqub əleyhissalamdan sonra Yusuf əleyhissalam, Binyaminin övladları peyğəmbərlər oldu, davam eləyib, gəlib çatıb Musa əleyhissalam, Davud əleyhissalam, Süleyman əleyhissalam, hamı bir-birindən peyğəmbərlər irs aparıblar, gəlib yetişib indi Zəkəriyyə peyğəmbərə. Zəkəriyyə peyğəmbər də deyir ki, ilahi mənə bir övlad ver, həm məndən irs aparsın, həm Yaqub ailəsindən. Bütün bu Yaquba qədər sülalə peyğəmbərlər sülaləsidir. Bunlar hamı bir-birindən irs aparır. Sən deyirsən ki, biz peyğəmbərlər özümüzdən sonra irs qoymarıq. Və ulul ərhami bəzuhum ovla bi bəzin fi kitabillah. Allah Quranda deyir ki, yaxın qohumlar Allahın kitabına əsasən bir-birinin varisidir. Burada xanım Fatimə-i Zəhra biraz dərin bir mənaya işarə edir. O nədir dərin məna? Quran ayələrinin ümumi var, xüsusi var. Quran ayələrinin ümumi var, bir də xüsusi var. Quran ayələri ümumi şəkildə gəlirsə, mütləq şəkildə gəlirsə, qeydsiz və şərtsiz gəlirsə, o zaman İcazə verilmir, sən ona qeydləşdirərsən. Özündən ona qeyd qoyasan, şərt qoyasan, istisna qoyasan. Məsələn, Allah bu ayədə buyurur ki, yaxın qohumlar biri digərinin varisidir. Bu söz ümum sözdür, yoxsa yox? İstər peyğəmbər olsun, istər imam olsun, istər müsəlman olsun, istər mömin olsun, istər. Hər kəsə aiddir. Yaxın qohumlar sözü hər kəsə aiddir. Peyğəmbərin qohumu olsun, imamın qohumu olsun, möminin qohumu olsun, müsəlmanın qohumu. Ey birinci xəlifə və sənin tərəfdarların, sən hansı əsasla bu ayənin ümuminə xüsusləşdirirsən, istisna qoyursan? Deyirsən ki, bəli, qohumlar, yaxın qohumlar bir-birinin varisidir, illa peyğəmbər, peyğəmbərdən başqa. Bu istisnanı hardan gətirdin?
Qur'anın ümumi hükmündən əl götürmək üçün gərək sənin digər ayən olsun ki bunu təfsir eləsin. Varındı ayə təfsir eləməyə? Yoxdur. Mutavatir hədisin olsaydı, yəqini hədis, mutavatir, mutavatir nə deməkdir? Yəni mutavatir hədis, o hədisə deyilir ki, bizə yəqin verir ki, bu söz Peyğəmbərdən sadır olub. Buna deyirlər, mutavatir. Yaxşı, bir nəfərin sözü sənə yəqin verə bilərmi? Ona görə deyirlər ki, alimlər mutavatirdə gələk bir neçə yolla gəlsin. Bir neçə yolla, bir neçə yol nə deməkdir? Yəni, məsələn, 15 səhabə ayrı-ayrılıqda. Bu gəlir, deyir ki, mən Peyğəmbərdən eşitdim ki, innəmal əmalı bi niyyat, əməl niyyətə bağlıdır. Obri səhabə deyir ki, mən eşitdim, innəma əmalı bi niyyat. Obri deyir, məsələn, Qədir Xum, innəma əmalı bi niyyat hədisi niyə deyirəm? Qədir Xum hədisi, mən kuntu mövla fə əliyyum mövla hədisi. Mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. Yüzdən yuxarı səhabə bunu nəql eləyib. Yüzdən yuxarı səhabə. Əl-Qədirdə var, baxa bilərsiniz. Elhamdülillah, neçə cildi Azərbaycan tərcümə, özü 11 cilddir, neçə cildi Azərbaycan dilində bilmirəm, kamil olub yoxsa yox, amma vaxtında görmüşdüm, 2 cildi çıxmışdı çapdan, indi bilmirəm neçə cildi çıxıb Azərbaycan dilində. Yüzdən yuxarı səhabə nəql elir ki, biz Peyğəmbərdən eşitdik ki, buyurdu, mən kundum mövla, fəaliyyum, yaxşı, 100 insan, 100, Allah rəhmət eləsin, şəhid sədri, şəhid sədir, Riyazi qayda ilə, ehtimal nəzəriyyəsi ilə ispat elədi ya, təvaturu yəqini çatdırır bizi. Qoy deyim sizə. Qoy deyim sizə, bir dənə salavat deyin inşallah. Çünki maraqlıdır, elmidir, gözəldir. Hərdən qapını açın ki, bu hava dəyişsin, yenə bağlayın. Xanım Zəhranın paş ruhun bir salavatla yad edin inşallah. Fikir verginə, bir nəfər sənə xəbər gətirir. Deyir ki, mən kəndin aşağı hissəsində bu günləri, məsələn, bir hadisəni şahid oldum. Bu bir nəfər ki, gəlir sənə xəbəri gətirir. Bu yalan deyə bilər, yoxsa yalan deyə bilməz. Ola bilər, ehtimal var. Ki yalan olsun, ehtimal var, doğru olsun. Əgər biz bu həqiqəti, həqiqət ki var, o hadisə baş verir, onu bir adlandırsın, bu xəbərin yalan olma ehtimalı, yalan olma ehtimalı olur ikidə bir. Çünki 50% ola bilsin ki, doğru olsun, ola bilsin, yalan olsun. İnsandır, ola bilər səhv görüb, heç elə hadisə olmayıb. Ola bilər xəta, ola bilər bu səhv başa düşüb, ola bilər, ola bilər, ola bilər. Bütün bu ehtimallar bizə deyir ki, sən yarı inanmalısan, bir nəfərin sözünə elə 100% inana bilmərsən. Təəssüflər olsun ki, həm riyaziyyat, buna deyirlər ehtimal nəzəriyyəsi. Deməli, bu hadisənin düzgünlük ehtimalı olur, yalan ehtimalı olur, ikidə bir. Çünki bir bölünsün, iki. Təəssüflər olsun ki, bu günləri nə riyaziyyat qalıb, nə ehtimal nəzəriyyəsi qalıb, nə də ki, dinimiz, şəriyyətimiz qalır. Dinimiz deyir ki, bir xəbərə inanmaq üçün ən azı iki adil adam olmalıdır pişnamaz. Riyaziyyat ehtimal nəzərəsindədir ki, bir nəfər sizə xəbər versə, uzağı ikidə bir ehtimal olar. Yəni, yarı. Ancaq nə biz ehtimal nəzərəsində baxırıq riyaziyyata, nə dinimizə baxırıq. Çayxanada bir dən söz eşitdik, vəssalam. Yəqinə çatırıq. Başqasının ailəsi, namusun barəsində heç belə eynimizə də gəlmir. Elə danışırıq ki, elə bir sanki, əstəğfirullah, nəuzu billah, mələk nazil olub sənə xəbər verir. Oynamayın, cəmatın abrı ilə, həyası ilə oynamazlar. Bir dənə hədis deyim bu barədə, qaydım söhbətimə. Həzrət Əleyhisselam buyurdu ki, hər kəs insanların eybi ilə oynasa, Allah onu rüsvay eləyər öz evinin içində də olsun. İnsanların eybi ilə oynayan adam, ondan sonra desin ki, mən otururam evimin içində, evdən qırağa çıxmayacaq. Ki, mən rüsvay olmayayım. İmam Əli deyir ki, evin içində də Allah səni rüsvay eləyəcək. Deməli, bir nəfərin bizə gəlib bir hadisəni xəbər verməsi bizə yəqin verə bilmir. Olur ikidə bir. İndi ikinci adam gəlir, deyir ki, mən də gördüm ki, o hadisə baş verib.
Bu da ayrı ağırlığında ikidə birdir. Ehtimal nəzəriyyəsində bunlar vurulur bir-birinə. İkidə bir vur, ikidə bir neçə eləyir? Dörddə bir. Kəsri bir-birinə vuranda nəticədə, hasildə həmişə ədəd kiçilər. Sağlam ədədləri bir-birinə vuranda böyüyər. Kəsir ədədləri bir-birinə vuranda kiçilər. Yaxşı. Üçüncü bir adam xəbər versə, 8-də 1. Dördüncü xəbər versə, 16-də 1. Beşinci xəbər versə, 32-də 1. Altıncı, 64-də 1. 128-də 1. 256-də 1. 512-də 1. 1024-də 1. 2048-də 1. 5096 və... Yaxşı. 5096-də 1 rəqəmi nə qədər kiçikdir? Bilsən bu neçədir? Sıfır tam nə bilim milyardda neçə? Ağıllı insanlar buna elə sıfır kimi baxır. Deməli 10 nəfər eyni xəbəri bizə hadisəni xəbər verəndə artıq onun yalan olma ehtimalı sıfıra düşür. Yalan olma ehtimalı sıfıra düşdü deməli həqiqətdir. Doğru tərəfi yəqinə çatır, 100% olur. Bilmirəm nə qədər aydın oldu, amma bəsdir bu qədər. Yaxşı. Mütəvatir hədisdə 10 səhabə, 20 səhabə eyni xəbəri bizə deyəndə, bəli, ayrı-ayrılıqda ola bilsin, nəsə məqsədi var bu xəbəri bizə deyir. Bu hədisi bizə deyir. Bəlkə özü düzəldir, bəlkə yalan deyir, bəlkə xəta eləyib, bəlkə səhv başa düşüb. Oldu ikidə bir. Yaxşı, ikinci səhabə, üçüncü səhabə, dördüncü səhabə, beşinci səhabə, onuncu səhabə eyni hədisi bizə deyəndə biz bilirik ki, daha bunun yalan olma ehtimali sıfıra düşür. Yəqinə çatırır ki, bu Həzrət Rəsulullahın sözüdür. Yaxşı, 10-15 xəbərlə, hədislə mütəvatir olursa, onda 100-ə yaxın səhabə ilə nəql olunan Qədirxum hədisi hansı səviyyədədir? Buna deyirlər, fövqət təvatur. Təvaturdan da yuxarı. Yaxşı. Əgər təvatur xəbər olsa, hədis olsaydı bu hədis, hansı hədis? Biz peyğəmbərlər özümüzdən sonra irs qoymuruq. Onda biz deyərdik ki, bəli, bu Qur'an ayəsinin ümumi, bütün qohumlar bir-birinin varisidir, illa Peyğəmbər. Niyə? Çünki mütəvatir hədis var. 10, 20, 30, 40, 50, 100 səhabə dahi səhv eləyə bilməz. Amma bir hədis Qur'an ayəsinin ümumin xüsusiləşdirə bilər. Peyğəmbər salavatullah əleyh və aleyh buyurmadı ki, məndən sizə bir hədis yetişsə, əgər Qur'ana müvafiq olsa, götürün, Qur'ana müxalif olsa, fa'rizuhu ələl cidar, vurun divara. Bu ayənin ümumi bir hədis bunun müqabilində, Qur'anın müqabilində dura bilməz ki. O zaman Qur'ana müxalifdir, çırpırı divar. Onu deyir, Həzrəti Zəhra onu demək istəyir. Sonra bax, axırda aşkar deyir. Buyurur ki, Əm əntum ə'ləmu bi xüsusil Qur'an və umumihi min əbi və ibn əmmi. Siz Qur'an ayələrinin ümumi və yaxud xüsusi olmağın mənim atamdan, əmim oğludan yaxşı bilirsiniz. Əgər bu ayədə ümum olsaydı, xüsusiləşsəydi, mənim əmim oğlu deyərdi, atam deyərdi. Yaxşı, İslamda bir dənə yol var ki, varis irsə çata bilməz. İrsdən alır onun əlindən. O zaman ki, ata müsəlmandır, övladı isə xaçpərəstdir. Ata müsəlmandır, övladı bütpərəstdir. Ata müsəlmandır, övladı yəhudidir. O zaman qeyri-müsəlman müsəlmandan irs aparmaz. İndi gör, Həzrəti Zəhra nə deyir? Mənim dilimə gəlmir. Həzrəti Zəhra bunu xütbədə deməsəydi, vallax, mən bunu deməzdim. Deyir, məgər mən atamla bir dində döyürəm. Mənim irsimi alırsınız. Biz ayrı-ayrı dindəyik. Hardan gətirmişsiniz bu hökümləri bəz? Üçüncü yolda var. Varisdən irs alınar. O zaman ki, varis qatil ola. Allah göstərməsin, özü öz atasını öldürə, o zaman o övlada irs düşməz. Qatilə irs düşməz, varis sayılmır, o çıxır varisliyidən. Kafir çıxır varisliyidən. Bunlar şəriətdir, öyrənin şəriəti. Öyrənin.
İnsaf diyor 50 il, 60 il, 70 il yaşayasan, şəriətin də elə bir dənə dəstəmaz alıram qurbətin ilə Allah'a, dəstəmaz alıram qurbətin ilə Allah'a. Öyrənin şəriəti, sizə an verirəm Allah'a, öyrənin. Nə qədər öyrənməli məsələ var dinimizdə. Yaxşı, burada bulan sözləri yoxdur, cavabsızdır. Ancaq mən sizə an verirəm Allah'a. Heç xanım Fatimə-i Zəhra səlamullah əleyhadın, qulaq as gör nə deyəcəm. Heç insafdır ki, xanım Zəhra ilə mübahisə eləyəsən ki, xanım sən düz deyirsən, yoxsa mən düz deyirəm. Xanım Zəhraya deyir ki, şahid gətir. Xanım Zəhradan şahid tələb olunan. Seyyidətü nisail aləmin, Seyyidətü nisail əhlil cənnə, Kur'an ayəsinə əsasən, Əhzab 33-ə əsasən, İnnəma yuridullah liyusibə ənkum riz, Əhləl beyt və yutahirəkum, tətir. Allahın iradə və yalnız və yalnız Allahın iradəsi budur ki, ey Əhləl beyt, sizi bütün eyiblərdən paçlasın. Da kimin əhli beyt olmasında şək gələsin elə? Xanım Fatimənin əhli beyt olmasında kim şək gələyər? Ərəblər qəşən deyir, belə yerdə deyir, həl yəşukku aqil, heç ağıllı insan buna şək gələyər ki, bu paçlanmış əhli beytdəndir Qurana görə. Danışdım keçən gecələrdə sizə Xüzeymə İbni Sabitin qissəsi. O Ərabi çöl Ərəbi ilə dəvə söhbətin. Gəldi Peyğəmbərə dedi ki, ya Rasulallah, sən məndən dəvəni almışsan, pulun verməmişsən. Peyğəmbər sonra dedi, mən vermişəm pulu. Dedi, yox, sən verməmişsən. Peyğəmbər salavatullah dedi ki, yaxşı, bu çöl Ərəbidir, bundan gözlənilir. Amma xilafət kürsüsündə oturanla. Peyğəmbər salavatullah əleyhi və aleyhi buyurdu ki, kim şahid olar? Ki mən bunun dəvəsinin pulunu vermişəm. Xüzeymə İbni Sabit durdu ayağa. Dedi ki, ya Rasulallah, mən şahidəm. Peyğəmbər salavatul əlif ali buyurdu ki, ya Xüzeymə, sən oradaydın mən dəvəni alanda, pulun verəndə. Dedi, xeyr. Dedi, bəs hardan bilirsən şahid olursan? Dedi, ya Rasulallah, ondan bilirəm ki, bilirəm sən Allahın Rəsulusun. Bu bütün bunda ixtilaf yoxdur, elhamdülillah. Bu danışdığımda ixtilaf yoxdur. Bunun daha öyle matrudiyyədən də soruşsun əgər, daha belə o qazanın dibində qalan məzhəblərdən də, kərramiyyədən də soruşsun, deyəcək ki, bu hadisə var. Xüzeymə Peyğəmbər salavatla buyurdu ki, bugündən sənin şəhadətivi qəbul edirəm, şahidliyivi qəbul edirəm və bugündən etibarən Xüzeymə İbni Sabit hansı hadisiyə şahid olsa, bir sözü iki şahidin yerinədir. Ləqəbi də tarixdə qaldı, zul şəhadətin. Bu Xüzeymə Əli ilə sadiq qalanlardandır ya, Allahın salamı olsun ona. Və Siffeyn döyüşündə Əlinin qabağında şəhid olub, Muaviyyə ilə döyüşdə. Yaxşı. Burada müsəlmanlar, mühacir və ənsarlar, elə xilafət kürsüsündə oturandan tutmuş ta bütün səhabələr, gəlib nə deməli idilər? Deməli idilər ki, ey Peyğəmbərin qızı, sən ki Qur'andan paşlanmışsan, sən ki deyirsən ki fədək mənim haqqımdır, sənin haqqımdır. Daha Zəhradan şahid istənilər. Bu hadisənin ki açıq aşkardır, yəni bunda ixtilaf yoxdur. Amma bir neçə məsələ var ki bu məsələlər suallar daha doğrusu. Ki bu qədər aydın məsələlərin, hadisələrin qabağında bir neçə sual var. Daha vaxt çox getdi. Mən cəmi ikisinə bugün işarə eləyəcəm. İkisinə. Onlardan biri budur ki, bax bu əlimdəki kitab Sahih Buxarıdır. Ki bu əziz qardaşlarımız deyirlər ki, Qurandan sonra ən mötəbər kitab. Sahih Buxarıdır. Bunu özdə Misir çapıdır. Məkkədən özüm almışam bunu. Belə kitabları həmişə mən Məkkədən və yaxud o ölkələrdən alıram ki, sonra deməsinlər ki, bunu rafizlər özü yazıb. Onsuz Boradgədə mənim çap evim yoxdur, çap eləyim Buxarını. Amma deyirlər, İranındır, Turanındır, nəm, Qumundur, filanındır, özləri düzəldib. Ona görə belə kitabları mən alıram.
Mekke'den almışlar. Müsned Ahmed İbni Hanbeli, Sahih Müslimi, Sahih Bukhari ne var? Bu Sahih Bukhari'den ümidim, ben size okuyayım, siz özünüz kıymet verin. Görün ki bu hadiseler danıştıklarımız ne kadar doğrudur. Ve bütün Müslümanlar da buna fikir versinler, görsünler ne kadar doğrudur. Ben cildi demeyeceğim, niye göre? Çünkü Bukhari'nin cildleri farklıdır. Mesela 7 cild, 8 cild, bazen yani yazısından asılıdır. Son zamanlarda bir dəb düşüb. Kağıza qənaat olarak mesela bütün Bukhari'ni yığırlar bir tane cilde. O zaman ona göre cilt mesela mende bu 3 cilddir ama kamildir, külliyatdır ama kamildir. Ama balaca balaca yazırsan olur bir cilt, 2 kitab, 3 kitab. Böyük yazanda ayrı ayrı ciltler olur 7 sebep. Ona göre cildi yok, kitabı yadında saxla. Kitabın adı kitabı Fardil Xumus. Xumusun vacibli kitabı, farz olan kitabı. Adı budur. Ki bunu ki bütün çaplardan tapa bilersen. Babın da adı elə budur. Yani bab, ünvan, Fardil Xumus. Bunun adı budur. Burada bir hadis var inşallah, onu okuyacağım size. Özü de bakın görün ki, azizlerimiz, kardeşlerimizin kitabında ne yazılıb. Hadis de Peygamberin hanımı Ayşe hanımdan da, Əbəkirin kızından buyurur ki, Əxbərtuhu ənna Fatimə ibnəti Rəsulillah səalət Əba Bəkir Siddiq bə'də vəfati Rəsulillah ən yəqsimə ləhə mirafəhə. Xanım Fatimə, Peygamberin kızı, atam Əbu Bəkirdən öz mirasını istədi, öz haqqını istədi. Mimma tərəkə Rəsulullah, mimma əfa Allahu aleyh. Yəni Allahın tərəfindən o fey, ənfal olaraq Peygamberə çatan mirasdan. Fəqala ləhə Əbu Bəkir, Əbu Bəkir ona dedi ki, İnnə Rəsulallah qal, Peygamber sallallahu aleyhi ve aleyh buyurub, La nurəth, biz özümüzdən sonra irs qoymarıq. Ma tərəkna sədəqə, bizdən sonra nə qalsa o sədəqədir. Fəqazibət Fatimə binti Rəsulillah. Peygamberin kızı Fatimə qəzəbləndi. Xanım Zəhra özünə aid olmayan bir şeyi tələb edərmi? Bir. İkincisi, özünə aid olmayan bir şeyi xanıma verməsən, xanım qəzəblənərmi? Halbuki böyle yine de bu Buxarıda bunun babı ise menakibi Fatimedir. Yani hanım Fatimenin faziletlerinde hadise bakışından Enne Resulallah qal Peygamber sallallahu aleyhi ve aleyhi buyurdu Fatime bid'atun minni. Hanım Fatime benim bir parçamdır. Femen ağzabaha ağzabani. Herkes onu gazablandırsa beni gazablandırır. Yine Buxarıdadır. Yine bu kadar. Bu bab, menakib Fatime, bu bab Fardil Xumus. Yaxşı. Eğer hanım Fatime, salamullah aleyha, nauzu billah, hakkı olmayan bir şeyi talep edip ve onu yasak eliyende gazablanırsa, hiç Hazreti Resulullah onun gazabin öz gazabı eliye ve Resulullah'ın da gazabı Allah'ın. Hanım Zahra gazablandı. Fəhəcərət Əba Bəkir. Əba Bəkirdən küsdü. Fələm təzəl mühacirətuhu hətta tuvuffiyyət. Ölənə qədər atamla danışmadı. Səhih Buxari. Ölənə qədər atamla danışmadı. Və aşət bə'də Rəsulillah siddət əşhur. Bu hadise esasen peygamberden sonra deyir 6 ay yaşadı. Elbette ihtilaf bilirik de var. 75 gün, 95 gün, 90 gün, 6 ay, 40 gün, 6 rey var tarihte. Hanım Zahra peygamberden sonra neçə gün, neçə ay yaşadı. En meşhuru 75-95'dir ki biz onu qeyd edelim. Fekanet Fatime tus'al Ebu Bekir nesibaha mimma tereke Resulullah min Khaybar ve Fedaq ve Sadaqat. وصدقته بالمدينة فأبى أبو بكر عليها ذلك وقال لست تاركا شيئا كان رسول الله يعمل به إلا بلي بو da آخر kimi de bu cür devam edir. Deməli əzizlərim, bu hadisənin Fədəkün xanımdan qəsb olunması və xanımın bunu tələb eləməsi və mən eləyib xanıma bu haqqın qaytarılmaması bunlar hamısı da bütün Müslümanların ortağıdır. Şiye kitablarından okudu, Sahih Buxarıda da okudu. Keçen gece dedim size, hadisin müteber olmasının şartı bütün Müslümanların ortak fikri olsun.
Qaldı axırıncı məsələ. Axırıncı məsələ qurtardı. Çox sual verirlər. Bəs Həzrət Əli sallam hardaydı? Necə olur Həzrət Əlinin yanında xanımı döyülür, Həzrət Əli dillənmir? Niyə qisas almır? Ümumiyyətlə niyə Əli evdə qala-qala xanım Zəhra qapıya gedir? Bu cür suallarla bizimkiləri çaşdırırlar. Təəssüflər olsun, bəzi üzr istəyirəm bu ifadəmə görə. Bizim öz içimizdən də bəzən belələri peyda olur. Amma mən elə bilirəm ki, bu suallar hamısı nəyə görədir? Hadisənin necə olmasını biz elə bilmirik. Biz çoxumuz elə təsəvvür edirik, çünki dildən dilə eşitmişik axı. Hansı birimiz durub bu barədə bir köklü kitab oxuyub? Dildən dilə eşitdiyimizə görə biz elə bilirik ki, məsələn, oturmuşlar evdə Həzrət Əlinin xanım Zəhra. İkinci xəlifə qapını döydü, girdi içəri. Başladı şart, şur, şillə falan vurmaya zat. İmam Əli dedi, başını tutdu aşağı. Yox qardaşım, bu cür deyil qız. Bu cür deyil hadisə. Ona görə mən siz üçün qoy hadisəni oxuyum. İki məktəbin, məzhəbin alimlərinin hərəsindən nümunə bir dənə. Bir dənə götürmüşəm nümunə. Amma bunu 10 da eləmək olar, 40 da eləmək olar. Bir dənə götürmüşəm, çünki bundan artıq vaxt yoxdur. Oxuyum siz üçün. Özünüz də baxın, görün ki, bu hadisə, bu qissə necə olub. Qulaq asın, xahiş edirəm. Yer üzdən lənət zat deməyin. Qulaq asın, çünki mən istəyirəm ki, hamımız fikir dağılmasın. Fikir dağılmasın, bilirəm. Çox uzun çəkdi, yoruldunuz, fikriniz dağınır, oturmaq yerdə çətindir, hamısını başa düşürəm. Amma xahiş edirəm, 10 dəqiqədə səbr eləyin. 10 dəqiqə səbr eləyin, inşallah. Oxuyaq hər iki məktəbin aliminin kitabından. Görək ki, hələ bu hadisə necə olub. Ondan sonra deyək ki, niyə Əli susdu, niyə Əli hardaydı, niyə? Qoy elə bilək bir hadisə necə olub. Əhl-i sünnə kitabından oxuduğum Əl-İmamə və Siyasi adında tarix kitabı var. Yəni, zərrə qədər də elmdən, dini elmdən başı çıxan adam bilir ki, belə bir kitab var. Əl-İmamə və Siyasi. Birinci cildi səhifə 30-da yazır. İnna Əba Bəkir təfəqqədə qovmən təxəllafu ən beyətihi ində Əli. Kəlmə-kəlmə oxuyacağım, ərəbisini də tərcümə edəcəm. Deyir ki, Əbu Bəkir xəlifə olandan sonra gördü ki, bir dəstə qövm insan yoxdur, səhabələrdən yoxdur, bunlar Əlinin yanındadır. Halbuki onlar beyət eləmirlər. Yəni, bir dəstə ona beyət eləməyən Əlinin yanında yığışıb. Kimdirlər bunlar? Səlman, Məhəmmədi, Əbu Zə, Miqdad, Əmmar, Huzeyfə, Abdullah ibn Məsud, Zübeyr, Həzrət Əli əleyhissalam. Peyğəmbərin əmsi Abbasla İbn Abbas da beyət eləməmişlər, ancaq onlar Əlinin evində yox idilər həmin vaxt. Yaxşı. Fəbəəsə iləyhim Ömər. Əbu Bəkir Öməri göndərdi ora. Fəcaa fənadahum və hum fidari Əli. Onlar evin içində idi, onları çağırdı. Hələ Əlinin işi yoxdur ya, o evdə olanlar. Səlman, Əbu Zər, Miqdad. Fəəbəv ən yuxricu. Onlar heç bayıra da çıxmadılar. Yəni, çağırışına cavab vermədilər. Biraz qıraqdan çağırdı, bunlar cavab vermədi. Fəda'a bil hətəb, odun, dedi, odun gətirin. Və qala vəlləzi nəfsi Ömər biyədihi. Dedi, and olsun Ömərin canı onun əlində olana. Yəni Allah and içir də. Lətuxricənnə əv ləəxriqənnəhə ələ mən fihə. Ya evdən qırağa çıxacaqsınız, ya da siz evin içində ola-ola evi yandıracaq. Fəqilə ləhu, ona dedilər, ya Əba Həfs, ey Həfsin atası, onun künyəsi Əba Həfs idi. Qızın adı Həfsə idi, Peyğəmbər xanım onu. Ey Həfsin atası, innə fiha Fatimə, evdə Fatimə var. Sən deyirsən, mən evi yandıracaq. Yaxşı bildik, Salmanı yandırdın, Əbu Zəri yandırdın, bunlar beyyət eləməyib, kişilər beyyət eləməyib, bunları bildik. Yaxşı, bəs Fatimə var axı evdə. Fəqalə və in, dedə olsun da. Və in tərcüməsi əgərdir. Burada mənası, yəni, o əgər, nə olsa, əgər olsa da, yəni xanım Zəhra da olsa yandıracam. Fəxərəcu, o ki odun gətirdi, yandıracam, fəxərəcu. O evdəkilər çıxdılar. Fəbayəu, beyyət elədilər, illa Əli, Əlidən başqa. Fəvəqəfət Fatimə ələ babiha. Xanım Fatimə qaldı, indi bunlar çıxdı qırağa evdəkilər. Həzrət Əlinə xanım Zəhra qalıblar qapıda.
Fəqafət Fatimə alə babiha. Babiha. Xanım Fatimə qaldı qapı ağzında. Qapıda qalıb. Fəqalət. Oradan buyur dedi. Peyğəmbərin qızıdır. Cənnət xanımlarının xanımıdır. Dünya xanımlarının xanımıdır. Peyğəmbərin əzizidir. Bəlkə bunlar həya elədi xanım Fatimədə. La əhdəli bi qovmin həzəru əsvə məhzəri minkum. Dedi, bizlə o qovmun arasında heç bir əhd peyman dahi qalmır ki, o ən ağır cinayəti eləyir. Yəni, Peyğəmbər balasının evini yandırmaq istəyir. Tərəktum Rəsuləllah cənazətə beynə əydina. Siz Peyğəmbərin cənazəsini bizim qarşımızda tərk elədiniz. Yəni, o gün nə olub da, bir neçə gün bundan qabaq. Və qətətum əmrəkum beynəkum. Və aramızda olan bütün bağı, peyğəmbərlik bağın, peyğəmbərlə aramızda olan bütün bağı aradan apardınız, o kəsdiniz, doğradınız. Yəni bütün əlaqələri, əhdi peymanı sındırırsınız. Ləm təstəmiruna və ləm tərovləna haqqa. Heç bizim üçün bir haqq görmürsünüz, yəni bilmirsiniz. Bizim haqqımıza, yəni bizim əhl-i beyt haqqımız, peyğəmbərin balası haqqı, bütün bircə bu haqqdan bizim üçün görmürsünüz. Yəni fikriniz yoxdur ki, bizim haqq sahibiyik. Fəəta Ömər Əbu Bəkir fəqalə ləhu. Ömər qayıtdı oradan, gəldi Əbu Bəkirin yanına. Dedi, Əla təxud hazəl mütəxəllif ənkə bil beyə. Dedi, bu səndən beyətündən mütəxəllif, yəni beyət eləməyən. Bu kəs ki sənə beyət, yəni İmam Əli deyir də. Bu kəs ki sənə beyət eləmir. Fikrin nədir bunun barəsində? Fəqalə Əbu Bəkir li qunfuz. Əbu Bəkir Qunfuza dedi və huva mövlalə. Qunfuz Ömərin qulamı idi. Qulu idi, onu azad eləmişdi. Qunfuza dedi ki, izhəb fəd'uli əliyyən. Ged əlini çağır mən üçün. Bir dənə əli qalıb. Qala fəzəhəbə ilə əli. Qunfuz gəldi əlinin yanına. Fəqala ləhu ma hacətək. İmam Əli nə istəyirsən? Fəqala yəd'ukə xəlifət Rəsulillah. Peyğəmbərin xəlifəsi səni çağırır. Fəqala Əli, İmam Əli Səlam dedi, Ləsəri'un ma kəzibtum ələ Rəsulillah, nə tez Peyğəmbərə yalan danışırsınız. Hardan Rəsulullahın xəlifəsi oldu? Hələ dünən dünyasını dəyişib, bugündən adına yalan danışırsınız. La ələmli Rəsulillah xəlifə qeyri, Rəsulullahın məndən başqa xəlifəsi yoxdur. Fərəcə, qunfuz qayıtdı, fəəbləqər risalə, xəbəri çatdırdı birinci xəlifəyə. Qala fəbəkə Əbu Bəkir təvilən, Əbu Bəkir ağladı, uzun uzadı. Fəqala Ömər saniyə. Ömər ikinci dəfə dedi. La təmhəl hazəl mütəxəllif ənkə bil beyə. Bu sənə beyət eləməyəni buraxma ya, belə buraxma. Fəqala Əbu Bəkir li qunfuz. Əbu Bəkir yenə qunfuza dedi. Ud iləyhi, qayıt, yet, təzdən çağır. Fəqul ləhu xəlifət Rəsulillah yəd'uka li tubayə. De, Peyğəmbərin xəlifəsi səni çağırır ki, beyət eləməyə. Fəcaəhu qunfuz, fəəddə ma əmərəbi. Qunfuz gəldi və ona deyiləni dedi, çatdırdı. Fərəfə Əli Səvdə, Həzrət Əli burada səsini qaldırdı. Qala Subhanallah, ləqəd iddə ama leysələ. Dedi, Subhanallah, özü üçün olmayanı istəyir o. Yəni, xəlifəli onun haqqıdır. Özü üçün olmayanı iddia eləyir. Fərəcəə qunfuz, qunfuz yenə qayıtdı. Fəbəl əbləğə risalə. Bu ağanın sözünü çatdırdı. Fəbəkə Əbu Bəkir təvilən. Yenə Əbu Bəkir oxşama qurdu. Sümmə qamə Ömər. Sonra Ömər durdu ayağa. Fəməşə məəhu cəmaə. Bir dəstə cəmaət də qoşuldu ona. Hətta ətəv babə Fatimə. Gəldilər xanım Fatimənin qapısına. Fədəqqül bab. Qapını döydülər. Fədəqqül bab. Qapını döydülər. O zaman qapı olmayıb. Pərdə olub deyənlər. Fədəqqül bab. Qapını pərdəni döyürlər. Pərdəni döyürlər. Döydülər qapını. Qapı olmuyor. Hardan çıxardırsınız? O zamanda qapı yoxdur. Mismar filan amma yalandır. Döydülər qapını. Fədəqqül bab. Fələmmə səmiət əsvatəhum. Xanım Fatimə ki, o səsi eşitdi. Ki, var digər kitablarda. Olan sayı da var. 300-ə yaxın idilər. Və əksəriyyəti də tüləqa övladları idi. Tüləqa. Tüləqa bilirsiniz də. Onlar ki, Peyğəmbər onlar üçün ölüm hökmü kəsmişdi. Demişdi, onlar Kəbənin pərdəsindən də tutsa onları öldürəsiniz. Onlara aman yoxdur. Onlar Peyğəmbərin qəlbini o qədər ağrıtmışdılar Məkkədə. Hələ Mədinədə də olanda. Məkkənin fətihindən sonra onlar gəldilər ki, biz müsəlman olmuşuq. Bizi bağışda Həzrəti Rəsulullah buyurdu ki, İzhəbu əntumut tuləqa. Gedin siz tuləqa. Tuləqa
Yəni ölüm hökmün götürdüm sizdən. O deməkdir tulaqa. Təliq sözünün cəmidir. Təliq, talaq. Talaq nədir? Qadını kəbindən boş eləyirsən. Bu da ölüm hökmündən boş elədim sizi. Tulaqa. Boşanmışsınız siz. Bunlar boşanmışın övladlarından götürdülər. Gəldilər ki, onların kini küdurəti vardı peyğəmbərin ailəsi ilə. Xanım Zəhra ki, onların səslərini eşitdi ki, küçədə bunlar 300 adamla gəliblər. Fənadət bi əla sovdiha. Uca səsi ilə çağırdı. Xanım Fatimə deyir ki, bunlar məndən heç olmasa həya eləyərlər. Nəinki əli qalan yerdə xanım Fatimə qapıya gəlir. Xanım Fatimə qapının arxasından səsin qaldırır ki, qoy bunlar həya elə, bəlkə həya eləyib getdilər. Nə var ki, yəni bunu başa düşməyə? Ya əbəti, ya Rəsulallah, ey atam, ey Allahın Rəsulü. Yəni, yenə də bunlara bildirmək istəyir ki, mən Peyğəmbərin qızıyam. Olmaz bu qapıya cürət eləmək. Cəbrail əleyhissalam bu qapıya gələndə izn alıb. Əzrail əleyhissalam izn alıb. Əzrail, Əzrail, Əzrail. Yəni, biri bunu eşidəcək. Allah Quranda deyir ki, əcəl ki gəldi, nə gezişər, nə tələsər. Bizə öyrədirsən Quranı. Bilir, rüyaya var. Amma Allah deyir, əcəl gəlsə. Bəzi əcəl var ki, sənin ixtiyarın olmadan gələr. Bəzən əcəl var ki, sənin ixtiyarından gəlir. Əcəlin gəlməyində bizim söhbətimiz yoxdur ki. Bizim söhbətimiz odur ki, Əzrail can alanda izin alar yoxsa izin almaz. Bu ayrı məsələdir. Bir dəfə qapını döydü, xanım Fatimə açmadı qapını. Dedi, atam xəstədir. İkinci dəfə döydü, Rəsulullahı istəyirəm, açmadı qapını. Üçüncüdə Peyğəmbər özü çağırdı xanım Zəhranı. Dedi, qızım Fatimə, aç qapını. Aç qapını. O bu qapının ehtiramına qapını döyür, izin istəyir. O heç qapıya gedəndə izin istəmir. O heç qapıdan izin almır indiyə qədər. O izin istəyir. Burax onu, gəlsin. Məni Rəbbimə qovuşduracaq. Ona görə xanım Fatimə səsini ucaldır ki, ya Əbata, ya Rəsulallah, ey atacan, ey Rəsulallah. Bunlar nə oyun çıxardırlar? Bunlar Peyğəmbərin evinə hücuma gəliblər. Mədə ləqina bə'dəkə min İbnil Xəttab və İbni Əbi Qəhafə. Atacan, səndən sonra biz bu Xəttabın oğlu ilə, Əbi Qəhafənin oğlundan nələr gəldi bizim başımıza, nələr gördü? Bu cür səsi ilə xanım nalət. Fələmmə səmiyəl qovmu səvtəhə və bukaəhə insərəfu bakin və qadət qulubuhum tənsədiə və əkabiduhum tənfatir. Deyir, elə ki, xanım Zəhranın bu ağlamaq səsini eşitdilər, o gələnlərin çoxu qayıtdı. Peşman oldular gəlməklərinə. Elə xanım da bunu istəyir. Və bəqiyə Ömər. Ömər qaldı. Və məəhu qovum fə əxrəcu əliyən. Və ondan Əli, Ömərlə bir neçə nəfər qalmışdı. Onlar girdilər, əlini çıxartdılar otaqdan. Fə məzəu bihi ilə Əbi Bəkir. Onu gətirdilər Əbu Bəkirin yanına. Fə qalu ləhu bayi. Dedilər, beyyət elə. Fə qala in ənə ləm əfəl fə məh. Əgər eləməsəm nə olacaq? Qalu izən vallahi ləzi la ilaha illahu nəzrib unuqək. Dedilər, and olsun ondan başqa məbud olmayan Allaha boynunu vuracaq. Qala izən təqtuluna əbdəllah və əxə rəsuli. Dedi, siz deməli, Peyğəmbər Allahın qulun, Allahın bəndəsin və Peyğəmbərin qardaşını öldürürsünüz. Qala Ömər, Ömər dedi, əma əbdullah fə nəam. Allahın qulun, hə, öldürəcək. Və əmma əxu rəsuluhu fəla. Ancaq Peyğəmbərin qardaşı yox, sən Peyğəmbərin qardaşı dursan ki. Əlbəttə bu uzun qissədir və ardı var. İndi mən bir dənə də sizə axırıncı oxuyum bizim öz kitablarımızdan. Görün ki, bu hadisə qissəni necə yazırlar, sənədlər necə yazır. Süleym ibn Qeysül Hilali Amirinin kitabıdır bu. 76 Hicridə vəfat edib. 76 Hicridə vəfat edib. 76 Hicri. Yəni, Kərbala hadisəsi olub Hicri 51-də bu olub 76 Hicri. Yəni, Kərbaladan 25 il sonra dünyasını dəyişib. Yəni, həmən dövrdə yaşayıb. Onun bir kitabı var, kitabın adı elə budur. Kitabı Süleym deyilir onun. Deyir, yenə bu hadisəni olduğu kimi danışır, gəlir bu yerə çatır, elə imama və siyasa ilə demək olar ki, əvvəli uyğun gəlir. Və ləqəd əmərəhu Rəsulullah və huvə sabi'i səbə. Bax, çox getdi, bu həmən hissədən oxuyum.
Fərəcə əshab-ı Qunfuz ilə Əbu Bəkr və Ömər və huma calisan fil məscid və nas havlahuma. Deyir, Qunfuz və Qunfuzla olanlar qayıtdılar məscidə. Əbu Bəkr Ömər oturmuşdu məsciddə və yanında adamlar var idi. Fəqalu ləm yu'zən lənə. Dedilər, bizə izin verilmədi, evə daxil olay. Fəqalu Ömər idhəbu. Ömər deyir, təzdən gedin. Fə in əzinə ləkum və illa fəədxalu əleyhi bi qeyri izin. Dedi, daxil olun evə, izin alın. İzin versələr verin, verməsələr izinsiz daxil olun evə. Fəntələqu, getdilər, fəstəəzənu, fəqalət Fatimə, izin istədilər, xanım Fatimə dedi, uharriz əleykum ən tədxulu ələ beydi bi qeyri izin. Xanım Zəhra dedi, izinsiz mənim evimə daxil ola bilmərsiniz. Fərəcəu və səbətə qunfuz və qalu, inna Fatimə qalət kəzə və kəzə. Dedilər, Fatimə bu cür deyir, yəni izin vermir. Fətəharrəcna ən nədxula beytəha bi qeyri izin. Biz də çox çətin əziyyət çəkirik, çətinlik çəkirik izinsiz xanım Fatımənin evinə daxil olay. Fəqazibə Ömər, Ömər qəzəbləndi. Və qalənə və malənə və linnisa. Hə, bizə baxıyor, bir dən qadınların əlində qalmışıq. Thümmə əmərə unasən xovləhu ən yəhmilul xatəb. Sonra insanlara əmr elədi ki, odun yığın gətirin. Fəhəməlul xatəb. Səhib Buxarı da yazır ki, Əbu Bəkir öləndə dedi ki, ey kaş, xanım Fatimənin evinə hücum əmri verməyəydim. Odun daşıdılar, fəhəməlul xətəb, fəhəmələ ma'uhum Ömər. Ömər də onlarla gəldi. Fəcəəlu xovlə mənzil Əli və Fatimə və İbnəyhimə. Qoydular, Əlinin Fatimənin evinə ətrafını odunla yığdılar yandırmağa. Thumma nadə Ömər, hətta əsmə Əli və Fatimə. Ömər elə çağırdı ki, Əli ilə Fatimə evdən işitsin. Vallah lə tuxricənnə ya Əli və lə tubayiənnə xəlifət Rəsulillah və illa əzramtə əleykə beytəkən nar. Dedi, ey Əli, çıxacaqsan və Rəsulullahın xəlifəsinə beyyət eləyəcəksən, yoxsa yandıracam evi. Fəqalət Fatimə, Fatimə dedi, ya Ömər, aydındır, nəyə görə xanım Fatimənin danışması? Evin içərisindən, malənə və ləkə, malənə və ləkə, bizlə sizin aramızda nə olub, yəni nə baş verib, niyə görə od vurmağa gəlirsiniz? İftəxil bab, fəqalə iftəxil bab. Ömər dedi ki, aç qapını. Və illa əhrəqnə əleykum beytəkum. Yoxsa sizin evinizi yandıraram. Fəqalət ya Ömər, əmə tətəqillah. Dedi, ey Ömər, Allahdan qoxmursuz. Tədxul əleyyə beyti. Mənim evimə daxil olursuz izinsiz. Fəəbə ənyən sərif. Getmədi. Və dəa Ömər bin nar. Fəəzrəməhə fil bab. Odun gətizdirdi. Ev qapıya od vurdu. Thümmə dəfəəhu. Sonra itələdi qapını. Fədəxələ, daxil oldu, fəstəqbələtu Fatimə. Qapının arxasında xanım Zəhra idi. Və sahət, ya əbəta, qışqırdı, ey atacan, ya Rəsulallah. Fərəfə Ömər əs-sey və huvə fi qəmdihi. Qılınc qınında, Ömər qılıncı qınından, yəni qınında ola ola qılıncın qaldırdı. Fəvəcə əbihi cəmbəhə. Xanım Fatimənin qabırqasına vurdu. Fəsərəxət ya əbəta, xanım Zəhra qışqırdı, ey atacan, fərəfə əz soğud, qırmac qaxdı yuxarı, fədərəbə bihi ziraəhə, xanımın qoluna vurmağa başladı. Fənadət ya Rəsuləllah, xanım çağırdı, ey Allahın Rəsulü, ləbi isə ma xəlləfəkə Əbu Bəkir və Ömər, nə özündən sonra biz üçün pis davamçılar qaldı, səndən sonra bizə pis davamçılar qaldı. Fəvəthəbə Əliyyun, Həzrət Əli atıldı meydana, qulaq az. Fəvəthəbə və səbə şirin pələngin tullanmasına deyirlər. Həzrət Əleyhisselam fəvəthəbə Əli fəəxəzə bitəlabi bihi. Yapışdı Ömərin boğazından. Thümmə nətərəhu fəsərəəhu və vəcəə ənfəhu və rəqəbətəhu. Boynun və burnun sürtdü yerə. Və həmmə bi qətlihi. İstədi öldürsün onu. Fəzəkərə qovla Rəsulillah. Peyğəmbərin sözün yadına saldı. Və mə əvsahu bihi, Peyğəmbərin vəsiyyətin yada saldı. Fəqalə vəlləzi kərrəmə Muhammədən bin nübüvvə, and olsun, əmim oğlu Məhəmmədi Peyğəmbər göndərən Allaha, yəbnə səhhaq, ey səhhaqın oğlu, lovla kitab minəllahi səbəq və əhdun əhədəhu iləyyə Rəsulullah, əgər keçmişdən Allah tərəfindən yazılan kitab olmasaydı, bu işarədir löfül məhfuzə, mələkut aləminə, və əhdun əhədəhu iləyyə Rəsulullah, bu işarədir bu dünyaya, Rəsulullahın mənə verdiyi əhdi, peymanı, vəsiyyəti olmasaydı,
لَعَلِمْتُ اِنَّكَ لَا تَدْخُلْ بَيْتِي لَعَلِمْتَ اِنَّكَ لَا تَدْخُلْ Sen bilərdin ki, mənim evimə daxil olmaq necə olur? Yəni bizim dildə, sən bilərdin ki, mənim evimə daxil olmaq olmaz. Və aydındır ondan sonra. Deməli, qardaşlarım, əzizlərim, məsələ o cür deyir ki, elə xanım Fatimə Zəhra oturub evdə, kimlərsə daxil olur, onu əli yanda vurur, əli salamda heç nə demir. Məsələ tamamilə oxuduğumuz kimidir və bunu ağırlı insan da görür ki, burada İslamın yaşanmasına xatir, müsəlmanların yaşanmasına xatir. Mən həmişə bu suala iki cavab verərəm. Biri, biri nəqzi cavab, biri həlli cavab. Nəqzi cavab ona deyirlər ki, yəni suala sualla. Mən həmişə bu cür deyirəm. Deyirəm, Peyğəmbər Salavatullahın yanında ona iman gətirən Süməyyə xanımla Yasiri necə işgəncə ilə öldürdülər? Niyə Peyğəmbər dillənmədi? Sizi an verirəm Allaha. Bizim bu saat hansı birimizin dostuna, mənim dostuma mənə görə işgəncə versinlər? Neyini yersə? Əgər dillənməsin, sənə nə deyərlər? Sənə görə dostuva əziyyət verirlər, sən də dillənmirsən. İndiki bizim bu düşüncəmizdə bu nə sayılır? Vəfasızlıq sayılır, sədaqətsiz sayılır. Amma Həzrəti Rəsulullaha görə Süməyyə xanımla Yasirə işgəncə verirlər, vermirlər. Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm nə buyurdu? Buyurdu, səbrən ya Ali Yasir, innə məvidəkumu cənnə. Ey Yasir övladları, səbr eləyir, cənnətdə görüşərik. Sən niyə bu dar düşüncənlə əlini müqayisə edirsən? Hə, bizim xanımımızı döysələr, biz dözmərik, deməli əli də dözməzdi. Ay, dar düşüncəli. Bəli, sən səhvin ondadır ki, özü və əli ilə bir tərəziyə qoyursan. Çünki sən şəxsi, nəfsi istəyindən başqa bir şey görmürsən. Öz mənindən başqa bir şey görmürsən. Əli necə? Əli İslamı qiyamətə qədər düşünür, müsəlmanları düşünür. Sən niyə əli ilə ölçürsən, özündən ölçürsən əlini? Həzrəti Əli əleyhissalamın gözünün qabağında Peyğəmbəri döymədilər. Daşqalaq eləmədilər. Həzrəti Əlinin özün Məkkədə olarkən Taifə Peyğəmbərlə getdi hicrət eləməyə. Taif cəmaatı daşqalaq elib Əli ilə Peyğəmbəri qovdular, şəhərdən çıxartdılar. Niyə bəs onda Əli dillənmədi, Peyğəmbər dillənmədi? Soruşuram. Nə üçün dillənmədi? Nə üçün dillənmədi? Həmən Əli əleyhissalamdır da bir ildən sonra Bədirdə, Uhudda, Xəndəydə və s. şücaəti göstərən. Niyə Taifdə Peyğəmbərlə onu daşqalaq elədilər, Həzrəti Əli ilə Rəsulullah dillənmir? Nə üçün? Bir dənə cavabı var. Çünki həmən zaman qılınca əl atan zamandır. Səbr zamanıdır, səbr zamanı. Səbrin öz yeri var, qılıncın öz yeri var, cihadın öz yeri var. Bunu öyrətdi bizə Peyğəmbər. Onun üçün başına dəvənin qarnını da tökdülər, səbr elədi. Amma Mədinəyə hicrət eləyəndən sonra xeyr. Orada Bədir döyüşü, Uhud döyüşü, Xəndəydi. Bu nəqzi cavab. Həlli cavab, əzizlərim. Siz həmən o hadisəni, tarixi düzgün öyrənsiniz. Görərsiniz ki, həmən zamanda İslamın üç böyük xətəri var. Üç böyük xətər. Biri Roma İmperatorluğu, biri İran Fars İmperatorluğu, üçüncüsü isə daxildən olan münafiqlər. Bu iki böyük imperiya, Roma İmperiyası, Fars İmperiyası, ikisi də İslamdan zərbə alıb. İkisi ilə də müharibə şəraitindədir İslam. Hələ Peyğəmbərin öz sağlığında bilirsiniz. İki böyük imperiya ilə düşmən, üstə gəl daxildə də kifayət qədər münafiq. Fürsət axtarırlar ki, İslamı aradan geçsin. Belə bir zamanda əgər Həzrət Əleyhissalam qılıncı əl atsa, o zaman nə baş verər? Elə Həzrət Əleyhissalam özü bunun cavabını verdi. Xanım Zəhra deyəndə ki, ya Ali, nə üçün haqqı və qılıncla difa eləmirsən? Həzrət Əli, sən nə dedi? Cavab vermədi, gözlədi. Elə ki, azan vaxtı oldu, azanda minarədə Əşhədü ənnə Muhammed Rəsulullah deyiləndə Həzrət Əli əleyhissalam buyurdu ki, ya Fatimə, istəyirsən bu atavın adı qiyamətə qədər bu minarələrdən gəlsin? Dedi, istəyirəm. Dedi, onda gələk səbr edək. Cavab aydındır artıq.
Bəli, Həzrəti Əlinin böyüklüyü odur. Zəhranı qurban verir, İslam yaşasın. Bəli, bunu əgər başa düşməmsənsə, da o bizim günahımızdır. Elə Həzrəti Əlinin böyüklüyü bundadır, əzəməti bundadır. Bəs niyə görə 1400 ildir biz deyirik ki, Əli ilə heç kəs müqayisə olunmaz? Buna görə deyirik. Əgər Həzrət Əleyhisselam o məqamda qılınca əl atsaydı, o zaman Əli olmazdı ki. Həzrət Əleyhisselamın əzəməti, böyüklüyü budur ki, Əli öz nəfsin, mənin əridib İslamda, Rəsulullahda, Allahda və dinin yaşamasında əridib. Əlinin daha şəxsi bir şey yoxdur. Əlinin nəyi varsa o dinin, İslamın, Allahın, İslamın yaşaması Allahın razılığıdır bəli. Elə bilirəm, bu qədər kifayətdir. Əzizlərim, mən sonda bu məclisə gələn, bu 10 gecədə təşkil eləyən, gələn, xidmət eləyən, çay qoyan, çay götürən, hər cür xidmət, daha bir-bir ad çəkməyə xoşum gəlməz, hər kəsə təşəkkürümü bildirirəm. Allah razı olsun, Allah xanım Fatimə-i Zəhra salamullahi əleyhəyə xatir sizi və istəyənlərinizi əziz eləsin, dünya və ahirət. Bir də ki, əzizlərim, bu gündə, xüsusilə bu gündə bilirlər ki, axırıncı gecədir, çoxlu insanlar iltimas eləyiblər, dua istəyiblər, övlad arzusu olan, xəstə. İlahi, sənə an verir o xanım Zəhranın pak ismətinə ilahi. Bizi o iltimas eləyənlərin yanında xəcalət eləmə. Biz bu 10 gecədə nə elədik, nə etmək istədik daha doğrusu? Biz bu 10 gecədə istədik ki, ən birinci, Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmə başsağlığı verək, ona təsliyyət verək. Nazənin qızının, övladının şəhadəti münasibəti ilə. Çünki İmam Sadiq, İmam Musa Kazım aleyhissalamın sözü var, usulü kafidə var. Buyurdu ki, İnnə Fatimə Siddiqətün şəhidə. Buyurdu ki, Fatimə nənəmiz Siddiqədir və şəhidədir, şəhid. Şəhid. Ona görə biz Peyğəmbərə Nazənin qızının şəhid olması üçün başsağlığı verdik bu 10 gecədə. Məqsədimiz bu idi. İkincisi, ağamız, mollamız Həzrəti Əmir Əl-Müminin əleyhissalamı ki sağlığında, Əlinin sağlığında Zəhranın müsibətinə, matəminə gələn olmamışdı. Biz istədik ki, bu 10 gecədə Əli ilə dərdi dil eləyək. Təkcə həyat yoldaşına görə yox ha, ən sədaqətli əskərin itirdiyinə görə. Çünki nə qədər xanım Fatimə vardı, Əli beyyət eləmədi. Mübarizəsini davam elədi, tək qaldı, mübarizəni davam elədi. Amma o gün ki, xanım Fatiməni torpaqlara verdi, Əli daha sustu. Xanım Fatimə Əlinin danışan dili idi, Əlinin danışan dili idi. Ona görə Həzrəti Əleyhissalama başsağlığı verdi. Və xanım Zəhranın, Nazənin balaları İmam Həsənlə İmam Hüseynə başsağlığı verdi. Və sonda bütün imamlarımıza və xüsusilə ağamız, mollamız İmam Zaman ağaya başsağlığı ərz elədi. Ki bu məclisləri Allah özü dərgahında qəbul eləsin inşallah. Amma doğrudan da Həzrəti Əli Əleyhissalam dedi, Peyğəmbərin qızı dünyasını dəyişib, hökmən gələn olar. Səlmana dedi, Səlman, qapıları aç. Səlman açdı qapıları. Səhərdən axşama kimi gözlədilər, heç kəs gəlmədi. Əli bircə bunu dedi, dedi, Səlman, bağla qapını. Səlman bağladı qapıları. Çağırdı Həsən, Hüseyn, Zeynəb, Ümmü Gülsüm, gəlin oturun, biz özümüz Zəhraya matəm saldıq. Biz özümüz Zəhraya matəm saldıq. Allah qəlbi və ürəy və ruhu və kömək olsun ya Əli. Keçən gecə dedim bunu, dedim Allahın aslanı Həzrəti Əli heç bir o döyüşün ağır vaxtında da
titrəməyib ayağı. Hə, bir dənə sözü var, qoy onu bu günləri deyim, axırıncı bu olsun, bu sözlə qutaray. Həzrət Əlinin bir sözü var, Nəhcül Bəlağada var bu. Deyir, vallahi, lovkuntu fəridən, lovkuntu fəridən, və hum mil'ul ard, vallahi ma vəlləytu və məstəvhəşd. Buyurur ki, mən tək olum. Bütün yer kürəsi kafirlə dolu ola. Sözə bax, mən tək olum. Bütün yer kürəsi kafirlə dolu ola. And olsun Allaha, nə bir addım geri atara, nə bir addım, nə bir zərrə ürəyimə qorxu girər. Qeyrətlə Qurban Əli. Boş sözlə deməyib, əməldə də göstərib bunu. Ancaq bütün yer kürəsi kafirin qabağında bir zərrə ürəyinə qorxu girməyən Əli, titrəməyən Əli ki, məsciddə oturmuşdu İmam Həsənlə İmam Hüseyn ki, ağlaya-ağlaya daxil oldular. Həzrət Əli Əleyhissalam dedi ki, niyə ağlıyorsunuz? Babanız Resulullah'ın yerini boş görmüşsünüz məsciddə. İmam Həsənlə İmam Hüseyn dedi, yox atacağım. Bəs niyə ağlıyorsunuz? Mən elə bilirəm ki, Əli bilir. Əli vallah bilir. Əlim yetim tanıyan da. Əli anası öləni tanıyar. Mən onu bilirəm ki, bilir. Amma dili gəlmir. And olsun Allah'a dili gəlmir. Desin ki, Fatimə ölüb. Ona görə deyir ki, babanız Resulullah'ın yerini boş gördünüz. İmam Həsəndən İmam Hüseyin ikisi də boyunları çiynində ağlaya-ağlaya dedilər, atacan anamız Fatimə. Əli məsciddən evə gələnə qədər o Allah'ın aslanı Əli, o heç vaxtı dizləri əsməyən Əli 3 dəfə yerə yıxıldı. Ayaqları tutuldu.